Televizyanın en gayri adi ifa şovu başlıyor. Hamya salam. Maskanın arkasında hangi meşhurun gizlendiğini tapabilirsiniz mi? Yakında bileceksiniz. Aycan. Maskalı meşhurlar birbiriyle mübarize yapacak. Onlar baştan ayağa kimi xüsusi kostüm giyinerek öz kimliğini sahnede ve sahneden kenarda gizledirler. Televizyada en çok korunan sir. Maskanın arkasında kimdi? Biz tapa bilmirik ki kimsen sen? Onların sesleri müsahibe zamanı değiştirilir. Ben kızım. Başa düştünüz ne yani? Çok çetin olacak onu tapmak. Çarşbaş kalmışım. Olabilir. Her verilişte meşhurlar tamaşaçıları ve dedektifleri heyran etme için mahnı okuyacaklar. Mənə elə gəlir ki... Aldada bilər bizi. Şovunun sonunda bir maskanın arkasında hansı meşhurun olduğunu hamımız öğreneceğiz. Ve bununla o şovdaki iştirakını dayandıracak. Bugün 5 maska çıkış edecek. Alov, canavar, cırttan, cengaver, halça. Şovunun sonunda dedektifler bir maskanı xilas edip növbəti mərhələyə keçirəcəklər. Qalan 4 məşhurdan hansının maskasını çıxaracağı auditoriya səs verməsi ilə müəyyən olunacaq. Beləliklə, maska başlayır. Zaman sual doğrulan maska show efirdədir və ictimai televiziyanın efirində. İnanırsınız, deyirlər, göstər dostluğu, deyim sən kimsən. Son zamanlar mənə də maska ilə görürlər və dostlarım deyirlər ki, sənin psixologa ehtiyacın olacaq bu yaxınlarda. Açığı, amma maskalarla dostluq eləməyin də tam başqa ləzzəti var. Axı, bilmirsən onlar kimlərdir. 5 maska bugün bu səhnədə yer alacaq. Və onlardan biri şounun sonunda maskasını çıxaracaq və biz biləcəyik ki, hansı məşhurdan söhbət gedir. İnanırsanız, tək siz deyilsiniz. Fikirləşir ki, kimdir də bu, kimdir? Onlar da onu fikirləşir. Hər zaman geyimləri ilə, imici ilə seçilən, bugün mənim kimi geyinən Murad Arif. Deyəcəkdim, ağa, sən ki, mənim kimi geyinmişsən, sənə halal olsun. Bu barədə danışarıq, Murad, söhbət eləyərik. Almanya'da qalib olub. Bu dəfə, görəsən, qalib olub, maska altında hansı məşhurun gizləndiyini bilə biləcək? Nigar Cəmal! O hər zaman, yəni, güclü qadın olmağa davam edir. Özü də bilirsiniz, necə, gülüşü ilə, təbəssümü ilə. Baxın, baxın, Kamilə Babayeva! Dostlar, fikir vermişsiniz? Hər zaman müxtəlif obrazlardadır. Bu dəfə də detektiv obrazında məhz Coşkun Rəhimov. Hörmətli tamaşaçılar, hörmətli auditoriyamız. Təbii ki, biz burada çox həyəcan yaşayırıq. Daha bir sirri açmaq istəyirəm. Bugün bizim detektivimizin Faiq Ağayevin doğum günüdür. Bəli, Faiq bəy, biz sizi təbrik edirik. Sizə uzun ömür, can sağlıq və bununla bərabər yeni yaşınızda heç bir sir, sir olaraq qalmasın. Sizi bir daha təbrik edirik. Doğum gününüz mübarək.
Bütün detektivlerimize uğurlar. Bugün de dediğim gibi 5 maskanı biz burada göreceğiz ve çok maraqlı çıxışlar olacak. Ve onlardan birini hal-hazırda davet etmek istedim. Narahat olmayın. O gelmemişten önce onun istisi gelir. Alov gelir. Yandırdı, yaktı diyebilirim. Gelin ipucuyla tanış olalım. Kışın oğlan çağında mən Alov sizi salamlayıram. Bura gələnə kimi o qədər döngələrdən keçmişəm ki. Baxaq gör ipucuda nədir? Alov olmasaydı qaranlıq hər yeri bürüyərək bizi nursuz koyardı. Siz yəqin çox yaxşı başa düşürsünüz ki, bəşəriyyət mən Alov əldə edəndən sonra yeni dövr başlayıb. Bu şovda mənim həyatımda bir dövr sayıla bilər. Məncə ictimai çox tanınmış adamı gizlədik bu maskanın arxasında. İsti olacaq. Prometey idi, elə bir. Çox isti. Budur, biz deyildi. Darkness, my old friend, I've come to talk with you again. Ayda idmançılara bakın. Because a vision softly creeping left its seeds while I was sleeping. And the vision now was planted in my brain. Still remains within the sound of silence. In restless dreams I walked alone, narrow streets of cobblestone, 'neath the halo of a street lamp. I turned my collar to the golden dawn, when my eyes were stunned by the flash of a neon light. Nadir, это Nadir. Through the night and touch the sound of silence. And in the naked light I saw a crowd of people, maybe. Murat, kostüm necə idi? Nice, very nice. Kostüm necə idi? Kostümdən danışma. Mənə görə bu layihənin ən gözəl kostümünü niyəsə... Çox sağ ol, təşəkkürlər. Niyəsə Alova vermişsiniz. Öz kostümü deyəmi mən? Mənim kostüm də yaxşı, bizdən sonra da sən gəlirsən. Mən Alov haqqında danışmaq istəyirəm. Alov, Alov, yaşıl Alov. Biz məsum qayıtlıyam da. Biz də Alovlarımızla məşhuruq. Yaşıl Alovlar, qırmızı Alovlar, kimya şəhəri mənim doğulduğum dönəm. Füzuli deyildi. Mən, hə? Füzuli idi dünən. O əslən. Doğulub böyüdüyüm şəhər vardı. Dünən Füzuli idi. Hamı sənin kimi Londonda doğulub böyümür ki. Mən nə demək istəyirəm? Dostlar, zarafat bir qırağa, zarafat bir qırağa. Alov müğənnidir, öz də yaxşı müğənnidir. Səsi də var, dili də var, dilçəyi də var. Bu musiqini hiss elədi bu adam. Azərbaycan səhnəsində bunu hiss edəcək 2-3 nəfər adam var. Birinci də Elnur ola bilər.
aklıma gelen. İndi görüm sonra hansı versiyalar gelir. Nigar xanım, bəlkə ölkədən çıxaq bir balaca, hüdudları keçək, bəlkə xaricə gedək. Nə fikirləşmirsiz ki, xaricdən bəlkə kimsə dəvət etmişik, cəlb etmişik? Yox, yox, yox. Mən əminəm ki, bizimkidir. Biraz çünki aksenti hiss eləyirəm. Amma mən əminəm ki, bu müğənnidir, bu bir. Səndə heç hiss olunmur, valla. Mən də belə ağıllı-ağıllı danışıram. Belə... Ama Nigar o nadir insanlardandı ki ona yaraşır. Vallahi ona yaraşır. Deməli, devam edin Nigar xanım. Bəli, düşünürəm ki Eurovision müğənnilərdən biriydi. Eurovision'da bizi təmsil edənlər. Ya Elnur ya Samir ola bilər, Nadir də ola bilər. Sonra Eurovision'dan biraz o tərəfə Zamik də ola bilər. Yəni, amma kişidir. Əsr kişi belə. Kişidir. Mən də razıyam ki, bir mənalı olaraq müğənnidir bu adam. Çünki bəmləri çox şirin oxudu. Bu mahnı da bəmləri belə əməli başlı bəmlərdir. İpuclardan, bilmirəm, alov demək istəyir ki, Prometeydi o. Yəni, alovu insanlara gətirəndi o. Döngələrdən keçən insan yəqin ki, nəzərdə tutub ki, bəlkə müsabiqələrdən keçib. Çoxlu müsabiqələrdən keçib və mən... Eytimalımda qalıram. Bir də döngələrdən keçməyi bəlkə Sovetskidə də olub böyüyüm, ona da işarə ola bilər. Tək Sovetskidə, ölkədə, Xuturda da döngələr var. Alatava da ola bilər, Üçün Kurugu da ola bilər. Sumqayıtın çölləri də ola bilər. Sumqayıtda çöl var, maşallah, göydələnlər, məktəblər, təsvədələr. Eytimalımda qalıram. Mənə elə gəlir ki, bu doğrudan da beynəlxalq müsabiqələr təcrübəsi olan bir insandır. Və Fərid Həsənov, Türkvision'da bilirsiniz ki, nömrə bir oldu bizim gözəl iştirakçımız. Amma bugün mən nədənsə əlavə fikir verdim. Mənə elə gəlir ki, bizim qəhrəmanımız biraz kökdür, biraz göbək var. Fərid isə arıqdır. Amma kostüm belə ola bilər, ha. Kostüm da belə ola bilər. O da ola bilər. Oradan da fark mən, bax. Misal üçün, kostüm bizi kök göstərə bilər. Sən məharətlə gizlədirsən. Bəli. Kamilə xanım, mənə bir sizlə maraqlıdır. Nə? Bax, nəyə daha çox diqqət edirsiniz? Mahnıya, rəqsinə, duruşuna, yoxsa ipuculara? Nə sizi daha çox belə cəlb edir ki, məhz ona xüsus olaraq diqqət yetirirsiniz? Birinci, şoularda təbii ki, ipuculara daha çox fikir verirdim. Sonra elə bir ki, insana yavaş-yavaş özgüvən gəlməyə başlayır. Və sənə elə gəlir ki, artıq bura... Hissedirəm artıq, əlbəsdir. ...pavilyon, ictimai TV, o qədər sənə onu verir ki, maska şosu. Sən artıq tamamilə havalarda uçmağa başlayırsan və bunun səbəbləri az deyil, səhnə. İfalar, elə sizin özünüz ağa, o səsiniz ki, gəlirə belə... Mənim səsi belə gəlir. Ağa, bildin. Formula bir səs də olsun. Formuladın səsi gəlir. Maskalarla oturup durandan sonra mən de... ...eləyəcəm ondan sonra. Kim? Kamilə xanım, kim? Kim? Elgiz Əkbər. Döngələr məni doğrudan da çaşdırır. Çünki bizim digər dostlarım, əzizlərim və xəfiyyələr söylədilər ki, uzaq yoldan gələ bilər və yaxud hansısa müsabiqələrdən keçib gələ bilər. Düşünürəm ki, bugün çox qürurluyuq. Hər birimiz çox qürurluyuq. Qarabağ Azərbaycandır. Amma bir dönəmlər vardı ki, biz o yollardan gəlirdik. Və mən düşünürəm ki, Qarabağ... Ya döyüşlərdə iştirak edən bilirdi. Döyüşlərdə də iştirak edə bilər. Niyə də yox? Bizim şov biznesdə bütün müğənnilər yarısı bu Qarabağlıdır. Ya bütün deyil ya yarısı. Ya burada 5 nəfər... Yarısı bütün deyil. Ay Nigar, burada 5 nəfər adam var, yalnız biri Qarabağlıdır. Haradan oldu yarısı? Səni göz mıncığı kimi seçmişsin. Şuşa şəhəri. Hə, də oradan Faiq Bey. Hə, məndə bir babam Şuşadandı. Görün, nələri bilirik biz bu layihədə. Deyirəm də, maska şovda hər şey binəcək. Kamilə xanım, ad dediniz, yoxsa yox? Yox, demədim. Əslində, Zamiqi digər maska üçün düşünürəm. Amma nəyə görəsə çaşdırır artıq məni. İki maskanın arasında qalmışam. Bəlkə ikisində o giyinir, Zamiq. Bölkədə, bizi aldadır. Təsəvvür edin, bütün maskalarda Zamiqdir. Zamiq de olabilir. Belə keçir ağlımdan Zamiq. Amma artıq bundan öncəki şovda başa düşdüm ki, çox da özgüvənə qapanmaq olmaz. Elə aldadır ki, bizi maska. Coşkun. Bütün dediksivlər
Üstünə basa-basa dedilər ki, bu müğənnidir. Mən sizinlə razılaşıram, amma niyə idmançı olmasın? Nə bilim, onda çox... Sizcə idmançının səsi yoxdur. Ümumiyyətlə, qaçmaqla arası yaxşıdır. Aa, həm də deyib ki, biz bura top-top oynamağa gəlməmişik. Ay, sağ ol, otur. Halal olsun sənə. Və mənə elə gəlir ki, bu Rəsul Çunayevdir. Bizim... Rəsul belə oxuyursa, ona iki qat alqış. Rəsul top-top oynuyor. Səsini eşitmişəm. Yəni... Hə, keçən deyil, işte qara-qara versiyası da vardı. Amma bu Rəsul Çunayevdir. Belə bir zən edirəm. Amma Fərid variantı da var. Akşın variantı da var. Yəni, üç variant. Akşın hansı akşın? Opera müğəndisi. Yəni, bariton. Akşın Abdullayev. Abdullayev, bəli. Fərid dediniz. Fərid hansı Fərid? Fərid Eurovision. Fərid Həsənov. Fərid Məmmədov. Eurovision'da Məmmədov. Eurovision, bəli. Həsənov. Həsənov Eurovision, Türk Vision'da. Yaxşı, bunlar qırsın bir-birini. Fərid. Məmmədov. Məmmədov. Eurovision. Türk Vision. Detektivlərimizə xüsus olaraq kömək eləmək istəyirəm. Mən yox, açıqı Moskva kömək eləmək istəyirəm. Öz haqqında iki fakt deyəcək. Biri yanlış, biri doğru. Doğrunu yanlışdan Kamilə xanım. Ayırmağı bacarırsınız axı. Dəhşəti. Görək də, birinci və ikinci faktı özü haqqında danışacaq. Təbii ki, alov. Di onu bizə. Di, biz güvənirəm sənə, di. İnsafın olsun, alov. Televiziyalarda mənə qadağa qoyulmuşdu. Aha! Aha! Kimə qoyulmayıb ki? Hamıya qoyulub açansa? Bizə qoyulmayıb. Ailədə tək musiqiyə həvəsi olan mən deyiləm. Televiziyalarda mənə qadağa qoyulmuşdu, dedi birinci fakt. Sonra dedi ki, ailədə tək mən deyiləm musiqiyə məşğul olan, həvəsi olan. Bu faktı daha çox sanki qəbul etmiş oldular. Coşqun. Başqa bir versiya ağlınıza gəlir, yəni bu, deməli, faktlardan sonra yəni. Buyur. Hə, Murad, nə dedin sən? Mən dedi, icazə ver, təşəkkür edirəm, çox sağ ol. Zəhmət deyirsən. Axırıncı dəfə olsun. Muradın kostümü təzə deyək, dostlar, alqışlayadın. Ay, nə təzədir sən Allah? Yadından çıxdı, yenə deyəcədim, qoy hələ dostlar danısın. Sən demək istəyirdin ki... Keçə dedi ki, mən dostlarımın köməyi ilə muradıma çatmışam. Yəni, bax, bu komanda oyuncusu da ola bilər, yəni o mənada. İdmançı versiyası mənə də maraqlı gəlir. Amma bugünkü ipuculardan nəticə biraz başqa cür çıxır. Bir zamanlar kanallarda mənə qadağa qoyulmuşdu. Elnur və Samir Cavadzadə bu mərhələni yaşayıb. Tək onlar deyil, çoxlar olur. Razım, yox. Burada biraz başqa bir məqam var. Hər birimiz ayrı-ayrılıqda hansısa kanalda ola bilsin qadağaya düşmüşük. Amma bu belə bir məqamı idi ki, hər iki ifaçı eyni zamanda bütün kanallarda qadağa idi. Belə bir dönəm var idi. Bəlkə də həmin o dönəmə eyham edir, ola bilsin ki, burada Samir Cavadzadədir. İkinci variant? İkinci variantı saymadım. Doğrudan. Birinci çox xoşmadım. Belə ailədə musiqiçisi olan müğənnət alırsınız. Mənə elə gəlir ki, Azərbaycanda musiqiyə meyilli olmayan ailə üzvü olmayacaq. Bəli, bu çaşdırar bir izin. Bu elə bir faktı ki, çox... Ay, sənə o da pasın. Mən təklif edirəm ki, Coşqun, Coş söndür bu alovu. Aç onun maskasını. De kimdir? Deyir, bugün yox da. Versiyam. Coşqun bəy, yandırmaq istəyirlər sizi detektivlər. Fikir versiyiz. Alova çox yaxın gəlmək olmur. Versiya. Versiyam mənim... Qoy, mən elə idmançının üzərində deyanıram. Yazın. Son versiyalarınızı, Murad. Ağa. Ay, mən... Yanıram, əh qardaş burada. İstindən pişdim daha. Darım söhbətləri. Və sən mənim kostümümdən geyinəndə bilmirdin, belə olacaq. Mənim versiyam çox sevimli, çox istədiyim, çox istedadlı, çox yaraşıqlı. Samir Cavadzadə. Nəsə, bədənli bənzətmirəm amma Samirəm. Axı, zəmik də ola bilər. Faik bəy? Mən Fərid Həsənov deyirəm hələ də. Hələ də. Hələ də. Kamilə xanım. Mən versiyamı dəyişirəm. Deyirəm, bizim alovumuz Zabit Səmədovdur. Zabit ucaboy deyirəm. Ucaboydur, sən papağı nəzərə aldın. Ucaboydur da. Məncə ucaboydur. Bizi özü aldadıblar. Bizi yerə yoxdurublar ki, biz buradan hamını daha qısa görürük. Biz sadəcə olaraq ağadan bir meyyar kimi istifadə edirik boy baxımından. Ağa, biraz yaxınlar. Kim yüksək boyunlu? Maska harada bitdiyini biz bilmirik ya. Bəlkə maska ilə burada bitir. Bəlkə burada bitir, bəlkə orada bitir. Bilmirik axı harada bitir maska. Bizə qolları başından hündürdür.
Bilal normal. Qollar da bilmir ha harda bitir. Qollar da bilmir harda bitir. Nə nəsə tuta bilər yeri gəlmiş qol. Əsas odur bitir. Yəni bilmir metə harda bitir. Gəlin davam eləyək və Alov. Dərin təşəkkürlər, minnətdarıq. Görüşəcəyik birazdan. Əlin yanar. Alovu yola salırıq. Bu an olan təxminləri belədir. Alov maskası arxasında kimdir? Növbəti maska gəlir. Təsəvvür edin ki, gecə, qaranlıq, o sizin qarşınıza çıxsa nə edəcəksiniz? Amma bugün burada qarşınıza çıxan da hamı təəccübləncək. Canavar gəlir. Biraz uzaq dayanmağa icazə verin. Xasiyyəti biraz ağırdır. Yəni ona görə düşünürəm ki, gəlin ipucularla tanış olaq. Bir də salam. Keçən dəfəki çıxışımı diqqətlə izləyənlər yəqin ki, nəsə başa düşməyə başlayıblar. Sizinlə mənim aramda fərq bilirsiniz nədir? Sizin üçün şəngülüm, şüngülüm və məngülüm nağıldır. Mənim üçün isə bu bir faciədir. Canavara ayaqları yedizdirir ifadəsini ilk dəfə harda istifadə olunub bilmirəm, amma bu fikirlə tam razıyam. Biz canavarlar günlərlə ac qala bilərik, amma nə qədər yesək də kökəlmirik. Mən isə səhnə ilə qidalanıram. Səhnəyə çıxmaq üçün gözlərim parıldayır. Qəlbimdə ord yanır. Mikrofon verin ki, canavarın səsi hər yeri bürüsün. Hər kəs də bəyəndi.
Coşkun Bey. Canavar necəsən? Yaxşısa? Görüşməyin aran yoxdur deyəsən. Dişləməyin arası var, dişləməyin. Çox sərtdi, dişləməyin arası var. Amma nə qədər də sən belə kişi hərəkətləri eləsən də sənin içində qadınlıq var. Nə qədər sərt olsa qayın. Sən bizi azdıra bilməzsən. Dişi canavar, dişi. Dişi canavar, bəli, bəli. Sən dişi canavarsan. Nigar xanım, nə fikirləşirsiniz? Radila Tsaritsa vnoç, ni to syna, ni to doç. Deyir ki, şəhzadənin tərcümə gedir. Oğlu oldu ya da qızı oldu, heç kim bilmir. Puşkindən stat gətirirsiniz, hə? Vallahi. Bilmirəm. Aydındır. Bilmirəm, vallahi bilmirəm. Çünki biz siz necə... Yəni... Kişi də ola bilər, qadın da ola bilər. Yəni, dəqiq deyə bilmərəm. Çünki bəzi görünür elə bir xanımdır. Hərdən hiss olunur ki, elə bir kişidir. Ya kişi kimi qadın, ya qadın kimi kişi. Ya özün kimi ol, ya göründüyün kimi ol. Amma o versiyə deyil. Amma bunlar hələ ki... Nigarı başa çıkmıyorlar, Londonda yaşayır. Ona girə başa çıkmıyorlar bu mənada. İpuclarına gəldiydə maraqlı bir söz var idi. Dedi ki, şəngülüm, şüngülüm sizi üçün nağıldısa, mənim üçün faciədir. Nədir? Bilirik ki, orada quzu balalarından, keçi balalarından söhbət gedir. Mən təxmin edirəm ki, bizim qəhrəmanımız vegandır, ət yemir bəlkə. Oyda, super, super, super analiz, super təhlil. Bəlkə ət yemir. Mənim üçün də bu maskanın arxasında qadın ifaçısı durub və səsini çox gözəl səsinə hakim olan bir ifaçıdır. Kazımovadır bu. Kazımova. Dilarə Kazımova. Ət yemir. Murad. Nigula. İpucular və ifa, tərz, rəqs. Çox qəşəng. Faiq bəyin təhlilinə xüsusi bir alqış istəyəcəm sizdən. Mən 10 dəqiqədir beynimi yoram ki, şəngülüm, məngülüm niyə faci olsun? Ay, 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 Faiq bəy. Faiq bəy, bravo. Biz hamımız bilirdik, sadəcə ona Faiq müəllimə dedik ki, sən buyur. Ya da ki, özü kimi canavar, bunda tövləsi var, haradakı şəngülümlər durur. Gəlib talayıb oran canavar, ona görə faciədir, o da ola bilər. Məni başqa bir ipucu maraqlandırır. Dedi ki, məni bilirsiniz ki, canavarı ayaqları dolandırır, yedizdirir. Yəni, o, indi təbiətdə bilirik məsələ necədir, show biznesdir necədir məsələ. Bizim bu qəhrəmanımızın tüklü formasının, libasının arxasında çox gözəl ayaqları dayanır. Hansını ki, bizim bu personaj ümumiyyətlə show biznesin tələbi gərəyi tamaşaçı qarşısına çıxartmaqdan çəkinmir. Yəni, açıq-saçıq fotosessiyaları edir və ona görə də bu cümlənin anlamını mən belə görürəm və bu da yenə eyni... Dəlidir, dəli, ona görə. Eyni adı dəstəkləyən bir məqamdır. Kamilə xanım, bəs sizi hansı ipucu xüsusi olaraq diqqətinizə cəlb etdi? Siz daha çox onun üzərində deyəndəsiniz. İpdə uç qoydular ki, bunlar. Hamısını yedilər də. Hamısını yedilər. Eybi yox, sən də özün bir variant çəkir. Yəni, bizim canavar elə gözəl, elə cazibədardır deyim, yəni necədirsə, o ilə bir yerdə o səsləri çıxartmaq istəyirsən. Yəni, onun ab-abasına qoşulmaq istəyirsən. Gəlin, çıxardaq da, nə bizi saxlayır ki? Nigar xanımı səsi gəlmədi. Nigar xanım, siz niyə səs çıxartmadınız? Özdə bu, wow idi. Yəqin forstandır. Bir də ingilis iləcə olacaq. Belə ölü. Məni burada sevindirən bir məqam da vardı ki, mənim əziz sevimli, hamımızın sevimlisidir, mən düşünürəm, amma mənim üçün çox doğma bir insandı. Sevdəl Əkbərzadənin mahnısını tamamilə fərqli tərzdə dinlədim. Amma bu sevi deyil. Bəlkə özünü, sevi deyil. Nə bilirsiniz? Mən iki dənə versiyanı deyim, bir məqam var. Belə bir təəssürat oyanmazsın, sanki biz artıq tapmışıq. Çox güman ki, biz elə bir adın üstündə dayanaq deyə komanda çalışıb burada. O da ehtimaldır. O da ehtimaldır. Ona görə də mən daha iki versiya deyəcəm. Özəlliklə bu ifanın vakalına əsasən, mən Nərimin Kərimbəyovanın səs tembrini sezdim. Bədən quruluşu deyil. Bir də Ləman adlı bir ifaçımız var, Faiq bəy, siz onu çox yaxşı tanışsınız. Hə, yadımda. Səs Azərbaycan layihəsindən Ləman, çox belə bəmlən oxuyan, xarizmatik bir xanımdır, Ləman da ola bilər. Bir də mənim həmkarlarımdan soruşmaq istəyirəm. İpuclarından danışdı, dedi ki, əslində
Mən bundan öncə ifa etdiyim mahnıda artıq açıqlama verdim sizə ki, kimdir. Bax, bundan öncə ifa etmişdi... O Kaberdən. O Kaberdən. Turanda görüşək. Bu ipucu deyil. Başqa orada... orada doğulduğu tarix var idi. Orada ay var idi. Deyir, çıxışımda ay var idi, ağac var idi. Nə əlaqəsi? Ay, bədirlənmiş ay var idi. Belə bir mistik abu hava var idi. Onda ay ilə ad, ay nur, ay gün... Günay. Günay. Günay? Günay? Günay İbrahimli. Özlə sual işarəsindən dedin. Nayır, nolamaz. Dedektivlər, əslində müzakirəniz çox maraqlıdır. Gəlin iki faktı da öyrənək, yanlış və doğrunu. Ondan sonra müzakirəmizi və adları bir daha bəlkə dəyişdi fikriniz. Razısınızsa, gəlin iki faktla hörmətli canavar bizi tanışır. Yalan və doğru fakt. Buyur. Ulduzlar arasında əlaç olmuşam. Babamın adına küçə var. Hörmətli auditoriya, birinci dedi ki, ulduzlar arasında əlaçı olmuşam. Sonra dedi ki, babamın adına küçə var. Detektivlər, bilmem nə dərəcədə kömək edə bildi həm auditoriya, baxın, həm mən özüm faktlar. İştirak eləmişəm, ictimai televiziyada yayımlanan əlaçı verilişinin xüsusi buraxılışı var idi və orada idmançılar da var idi. Mən də var idim və Şöylə Səfərəliyeva da var idi və qalib o oldu. Bəlkə ulduzlar arasında əlaçı olmuşsan eyhamı, göstərişi bundan xəbər verir ki, Şöylə Səfərəliyevadır. Çox böyük ehtimalla Şöylə ola bilər. Respublikanın əməkdar artisti Şöylə Səfərəliyeva inanılmaz istinadlı bir ifaçıdır. Bir də ağa, ikinci ipucu nə idi? Babamın adına küçə var. İkinci ipucu dedi ki, mənim babamın adına küçə var. Ay əzizim, biz sənin adını bilmirik, sən babamın adını haradan belə deyirsiniz. Şöylə adı ki var, Şöylə Səfərəliyeva. Versiyası üzərində düşünürük. Keçən çıxışındakı səhnəsində bir ipucu var imiş, bir eyham var imiş. Nə idi o səhnədə? O səhnədə bir şölə var idi, bir işıq var idi, bir ay çıxırdı, ətrafa şölə saçırdı. Yəni, bəlkə bu mənada, bu anlamda. Amma mən fikirləşirəm ki, bu maraqlı versiyadır. Bu maraqlı versiyadır, ola bilər. Amma bir də gəlin ilk ipucunu yaddan çıxarmayaq. Murad işarə eləmişdi ona. George Orwell, 1984. Və biz fikirləşdik ki, 84 təvəllüdlü elə Dilarə Kazımovadır. Bəlkə Şöylə də o vaxt doğulub. Nigar xanım, sizlə davam edək. Murad da razılaşmadınız. Nəyə görə razılaşmadınız? Nə bilim, düşünmürəm ki, o xanım olacaq. Bəlkə bədən quruluşuna görə. Yox, bədən quruluşu burada heç deyilmək. Çünki ayaqlara xüsusilə diqqət etiriz. Sadəcə ayaqlardan biz bilirik ki, yəni xanımın ayaqlarında... 84-cü ildəndir Şöylə də. Görürsən. Günay İbrahimli neçənci ildəndir? Eldar neçənci ildəndir, Nigar? Murad, Günay İbrahimli neçənci ildəndir? 89. Bəlkə 4-dür. Yox, Günay İbrahimliyə də bir baxaq. Bəlkə aldadır 89 deyib, hə, Nigar? Yox, biz Yevravişdə gedəndə, mən 9 yaş ondan... Yox, yaşla aldadan adətən bizim... Biraz yaşca böyük olan müğənnilərimizdir, qadın müğənnilər. Onlar adətən alladılar, pasportda başqa rəqəmlər. Günay İbrahimli 91-dən deyə heç xəbərim yox. Və salam, yəni indi Murad Arif bütün şov biznesi təvəllüdünü burada deyəcək. Filan kəsə, filan kəsə, filan ildən. Adil kadrım olur şirkətlərdə, elə bir kişə götürən adamam. Kadrlar şöbəsi. Nigar cavab demədiniz, bir ad demədiniz. Mən bilmirəm, valla bilmirəm. Eldar ola bilər, Nigar. Yox, versiyası var əslində. Versiyası var, o dəftərə bir yana baxın zəhmət olmasa. Yox, məndə də İlqar Xəyal var. Kim? İlqar Xəyal. İlqar Xəyal. Gör, canavar necə baxır sənə, bax. Baxışa bax. Faik bəy. Can. Kim? Kəzimova. Dəli. Dilarə. Səndir. Mən axırda bir... Xayş edirəm. Mən axırda bir... Xayş edirəm. Yaxşı, mən... Versiyamı dəyişirəm, amma bu özü də bir versiyadır. Çünki indi bir danışıqdan bir ideya gəldi. Düzü təvəllüdü uyğul gəlməsə də bu Eldardır. Bu Eldardır. Hə, bir də vegan kimdir bizim müğənnilər arasında? Eldar deyil. Eldar, söhbət Eldar Qasımovdan gedir, Coşqun bəy. O bəlkə başqa bir şeydir. Bəlkə o haradansa gəlişidir onun o vaxtı. Ümumiyyətlə, bizdə vegan müğənni var. Mən. Oy, sənə, oy. İndicə elə bir kulis arxasında şaurma yiyən sən döndü. Faik bəy, hamısını demirəm. O vegan şaurması idi. Mənim axı səhnə obrazım var, xayiş edin. Vegan şaurması idi. Mən sonra heyvanların müdafiəsində konsertlər edirəm axı. Vegan yumurta da yemir. Əslində...
Nişandakı hükümdar. Çok variantlar olmadı. Elə bil ki, müəyyən mənada bir fikir birliyi var hamımızda. Amma obrazlarına gedəndə, müəyyən fotosessiyalarına baxanda düşündüm ki, niyə də yox, bəlkə də elə Günay İbrahimlinin özüdür. Yəni, fakturasına görə həm də Manana Ceparidze'yə də oxşur, ha? Ola bilər. Oyda, necə şok olaraq. Bəlkədən ad çıxdı burada. Hörmətli detektivlər, düşünürəm ki, yavaş-yavaş canavarı artıq yola salaq. Canavar şokları edin. Və alqışlarla, canavar, buyurun. Bu Eldardır, Eldar, Eldar. Detektivlərimizin bu an olan təxminləri belədir. Canavar maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, maska şovu davam edir. Ondan ölkəmizdə çoxdur, Azərbaycanımızda çoxdur. Elə maska şovda da var. Cəngavər gəlir. Saxlaya bilmirəm, özün saxla, təşəkkürlər, minnətdarıq. Biri gəlir, belə vurur, biri gəlir, çiynim çıxdı yerindən. Bunlarla yaxından tanış olmaq lazımdır. Onun üçün elə üpücəyə baxaq. Xoş gördü. Cəngavər növbəti döyüşə hazırlaşır. Biz adətən böyük problemləri dəyirmi masa arxasında həll edirik. Dəyirmi masa böyük problemlər nə ola bilər? Üzərində həmişə böyüklük olub. Amma buna baxmayaraq, çoxunun köməyinə gəlmişəm. Siz də indi baş sındırırsınız ki, mən kiməm? Kömək edəcəm. İpucuma diqqətlə qulaq asın. Cəngavərlər çətinliklərlə tez-tez qarşılaşır. Amma onların heç birisindən heç zaman qaçmır. Gəl ki, qaçmaqla aramız pis deyil. O ki, qaldı çıxışıma, hər ifama son döyüş kimi hazırlaşıram. Növbəti qələbəmi seyretməyə hazırlaşım. Hər ifama son döyüş kimi hazırlaşıram. Gözəlim sənsən, gözümün nuru, bu zahmik deyil, başımın tacı, dərdimə lağlar. Sağ ol, Əbil Aslan. Ola bilər. Ola bilər. Başımın tacı, dərdimə lağcı, kucada başında ceylan yol eyler, yüreğin başında tikan kol eyler, yüreğin başında tikan kol eyler. Yaralı yan değme, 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 dəymə, könlümün dudağı dəymə, əymə, əymə. Yaralı yan dəymə, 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 dəymə. Vay, bu müqəllində olmuyor, dəymələr, ha? Könlümün dudağı dəymə, əymə, əymə.
bu dağın eyme, eyme, eyme. Bravo! Kimdi bu? Kimsen sen? Sual çoktu deyəsən, Nigar xanım, sual çoktu. Biz necə, səhnəyə çıxanda biz hamımız belə, zəmikdir də, zəmik. İndi belə qaldıq, bu kim? Doğrudan qaldıq elə, hamımız. Hamımız. Kimdir, yaxşı, kimdir? Bilmirəm. Çətin oldu? Dedim, bəlkə Azad Şabanov, bəlkə Mübariz Təqiyev də ola bilər. Faik müəllim deyir ki, Mübariz Təqiyev deyil, soru... Məncə Mübariz müəllim olmaz, yox, Faik. Yox, yox, Mübariz müəllim deyil. Səs Şabandı, yəni Mübariz müəllimin birisi də belə təcrübəli, oturuşmuş, səsi var. Burada səs daha cavan gəldi mənim qulağıma. Mənə nədənsə Zaur Əmir Aslanov səsi gəldi, elə bil. Zaurdursa, onda bizim maskanı çox yaxşı gizlətməyi bacarırlar. Amma başqa bir şey də var. İndi peşəkar müğənniyi anlayırıq ki, ərdən bir allatmaq da olar. Boğazlar gözəl olunurdu. Amma mənə elə gəlir ki, bu uzun zaman öyrənilən boğazlardır. Bu, yəni özü-özündən səslənən, özü-özündən gələn boğazlar deyil, bəlkə də bizi alladır kimdirsə. Mən hələ ki havadan, elə birdən-bir ağılıma gələn bir versiyadır. Bizim çox gözəl sənətkarımız, Respublikanın xalq artisti Zaur Rzayevın oğlu opera ifaçısıdır. Adı uşaqlar. Azər. Azərzadə. Şokta da, özü şokta da. Hərəkətdə bax. Sən bunun forsuna bax. Sən bunun nazına bax. Mənə gəl ki, Kamilə... Qızıllarını aldanım, qızılları istəyir, qızılları. Qızıl deyil, üstündə rəng çəkiblər. Nə qızıl? Yanındakının qədrin bil. Yanındakının qədrin bil. Bəyələri versiya səsləndi. Qaranquş gəldi, gedərdi. Eşitsən, bəyələri versiya var idi, Akşın. Bax, o da ola bilər, ha. O da ola bilər. Yox, Akşın yox, çox gözəl ifa elədi. Mən təbrik edirəm səni. Təcrübləndirdin bugün də bizi. Yəni, keçən... Oxunuşla bu oxunuş tamam fərqli-fərqli idi. Bugün əməlli başlı işimizin üstündən xətt çəkmək istəyirsən, amma bacarmayacaqsan, biz səni tapacaq kimsən, sən? Murad! Özə sən məni yaxşı tanıyırsan, hə? Cavab deməz, Zahid Coşqun bəy. Hə? Kim? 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 Sən, sən! Kim, sən, sən! Ona var ələ, ona var ələ, ona var ələ. Bilim, mən tələsirəm, daha bir şey. Bəlkə ipucular gəlsin. Bilirsiniz, bu cəngavərin nazik səslə, lirik səslə belə gözəl sevgi manzunu oxumaq bizi təcrübləndirdi. Bugün mənim variantlarım hamısı Fəridlərlə gəlir. Bu opera müğənnisi Fərid də ola bilər. Yəni, bu növbəti çıxışında bəlkə də elə bir ifa elədi ki, bu da bir variantdır da. Fərid. Fərid kim? Hansı Fərid Əliyev? Fərid Əliyev. Murad bayaqdan yazır. Gəlin ipucuları üzərində bir dənə geri dönüş edək. Bizə dəyirmi masa verildi. Dəyirmi masa ifadəsi elə-belə səslənməyib. Bu, həmçinin tatamidə olan o dairələrə də eyham ola bilər. Amma sirkdə də dairədir. Böyük yük və böyük problemlər, ağır mərhələlər, idmanın çətin miqyaslı raundlardan gedirsə söhbət və heç vaxt da qaçmır. Və bu, onun son döyüşüdür sanki. Belə niyyət əsəhləyə çıxır. Yaxşıdır. Yox, qaçmır, qaçmır. Heç vaxt qaçmır. Amma qaçmaqla da aram yaxşıdır, davam elədi. Biz hətta fikirləşdik ki, bəlkə marafonda qaçır. Tamam, indi və son döyüş məsələsi. Bircə, bax, bizim tez-tez bu məsələdə dayanmağımız var. Boy məsələsi. Yenə deyirəm, kostyumlar boy məsələsində bizi aldada bilər. 100%. Misal üçün, bizim məşhur dünya çempionumuz Hacı qardaşım var. Hacı. Hacının yaxşı səsi var. Doğrudan. Hacının çox yaxşı səsi var. Düz deyil. Elə bil adın eşitdi ya. Baxın, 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 biraz gizlənmək istədi. Çağır onu bura. Bəlkə şokdadır. Hə? Çağır, görə baxacaq sənə. Yox da, biz o nömrələri keçmişik. Maskasını çıxarmaq istəyir hətta.
Nefes almak çekti. Hacı olabilir ama yine de birinci versiyada haddinden artık Zamiq kim okumuştu? Ben bir söz deyim. Sesten başka Faik Bey. Orada telaffüzler de mene Zamiq'i hatırlatmıştı. Mene eğer ki Zamiq de böyle okuyabilir. Değişebilir. Değişebilir. O da Zamiq'in ifasında bu mahnı mene işitmişim yeri gelmişken. Zamiq bu ama mahnı okuyor. Ama o maska için özü okumamıştı. Sesin değişmemişti. Burada değişebilir. Belki de yine de Zamiq ama sesin değişip Zamiq değilse bu günlük versiyem olsun. Hacı Aliyev. Hacı Aliyev dünya çempiyonumuz. Gelin onda. İpucu Uşka. Bəli, bəli. İki fakt olacak. Cengaver özü hakkında iki fakt diyecek. Yanlış ve doğru. Doğrunu yanlıştan ayırmağı bacarın. Auditoriya ve detektivler. Hürmetli tamaşaçılar. Biz Cengaver'i dinleyirik. Kənan emeğimlə həmkarım. Hal-hazırda ikinci təhsilimi alıram. Hörmətli auditoriya, gələn detektivlərə kömək edək. O dedi ki, Kənan emeğimlə həmkarım. Sonra dedi ki, hal-hazırda ikinci təhsilimi alıram. 50-50 oldu demək olar ki. Detektivlərə kömək eləyə bilmədi sanki. Buyurun Murad. Mən deyim, ikinci təhsil məsələsi və Azərbaycan müğənniləri. Mən əgər inanırıqsa ki, qarşımızdakı müğənnidir. Mən bildiyimə görə bugün ikinci təhsil alan müğənni yoxdur. Eləsə olsaydı, bütün maqazin verişlərindən barbar vardı ki, ay cəmahat, görün mən necə intellektualam, ikinci təhsilimi alıram. Belə bir personaj yoxdur, tanımırıq. Ona görə hesab edirəm ki, bu versiya yalandı. Kənan Eməmlə o bir neçə baxımdan həmkar ola bilər. İdman. Yalnız rejissorluğu düşünməyib. Bəlkə Kənan Eməm İncəsənət Universitetinin bəlkə aktorluğunda oxuyubdu. Ola bilər, bəlkə teatr fakültəsində oxuyubdu. Elədirsə, Azad Şabanov yenə uyğun gəlir. Səhvərimsə, Azad İncəsənət Universitetində təhsil alıb. Bir də ki, Kənan Eməmin bəlkə idmançı olmağına eyham var burada. Ola bilər. Bəlkə şpaqat aça bilir. Bəlkə Jean-Claude Van Damme burada. Ama bizden qohumlaşıb onsuz da olabilir. Nigar? Ne? Kim? Kim? Artık özü hakkında iki fakt da dedi. İki fakt, ben daha inanırım ki Kənan Eməmlə yani həmkardır. Yani ona daha çok inanırım. Çünkü düz deyib de, yani çoxsa uca çoxdandan deyərdilər. Hem de bizde aslında iki tane dalan çoxdur. Niye? Yok, iki dəfə əslan çox deyil. Çıtı qıvarıyım. Ne bileyim, ben söndüm. Bugün söndürümler Nigar'ı. Tələsmə, aramla. Alovu təzdən çağırın, xayiş edirəm, Nigar'ı yandırsın. Biri qaldım. Yok. Yok. Mən əvvəldən dedim Azad Şabanov, ama Azad Şabanov deyil. Deyil. İkinci təhsil. Bəlkə İtalyada təhsil alır. Əlbəttə ki, bəs gəlmə də, sən demirsən otur yerində, o imkan ver biz də işimizi görək də. Əlbəttə detektiv bəlli. Bəli, mən ikinci təhsillə razıyam. Coşqun. Bəli, bu ola bilərmi ki, incə sənəti bitirsin, konservatoriyaya qəbul olsun. Ola bilsin ki, konservatoriyanı bitirib İtalyada oxusun. Bu müğənnidir, bu opera sənətinin nətər deyib, nümayəndəsidir. Fərid, bizdə familiya işinə Murad baxır. Fərid Əliyev. Fərid Əliyevdir, bəli. Kamilə. Mən dəyişmirəm variantımı, çox da cümlələrimi uzatmıram. Azərzadə. Faiq Ağayev. Gəlin elə Zamiq Hüseynov qalsın. Də kəmalladır bizi. Dərin təşəkkürlər. Dərin təşəkkürlər. Və gəlin cəngavəri yola salaq. Yola salaq, çox şəkkürlər onun üçün. Bu an olan təxminləri belədir. Cəngavər maskası arxasında kimdi? Qanımlar və cənablar, maska şovu davam edir və növbəti maskanı bura dəvət edəcəyik. Gəlsin, gəlsin, gəlsin! O, bizim evlərimizin bəzəyidir. Xalça! Elə maska şovunun da
Halça gelir. Narça gelir, narça. Geldi, gördüz. İndi isə ipucuyla tanış olaq. Hər vaxtınız xeyir, hürmətli xalça sevənlər. Keçən dəfə sizdən o qədər xoş söz eşitdim ki, düşündüm ki, gəlin buralara. Doğmalarımla bu barədə bölüşüm. Doğmalarımla. Görürsünüz də, mənim gəlişimlə bağlı nə boylu ziyafət baş tutub. Amma xalça bundan da böyük məclislər görüb. Xalça məclislər görüb. Deyə bilərsiniz ki, xalça növlərimiz çoxdur. Amma mənim kimi bir xalça, təkrar olunmaz bir formada tikilib. Xalça toxumaq hər adamın işi deyil. Bunun üçün böyük səbrə malik olmalısan. Məlumdur ki, insanların bir-birinə göstərdiyi mərhəmət və savab dəfələrlə mənim üzərimdə əks olunub. Daxil alıb, növbəti ifamı gözləyir. Bu dəfə də fərqli olacaq. Don't know where to go to, why don't you go where fashion sits? Put it on the Ritz. Different types you wear a day, court pants with stripes that got away, got perfect fits. Put it on the Ritz. Çok cavan sen. Cavan sen. Peki de cavan edeyim sesini. Trying not to look like Gary Cooper. Let's mix where Rockefellers will twist sticks or umbrellas in their midst. Put it on the Ritz. Have you seen the well-to-do up and down Park Avenue on the famous thoroughfare? Will there no this in the air? If you're blue and you don't know where to go to, why don't you go where fashion sits? Put it on the Ritz. Print types who wear a day, court pants with stripes that got away, got perfect fits. Put it on the Ritz. Dress up like a $1 million trooper, trying not to look like Gary Cooper. Super duper. Come let's mix where Rockefeller smoke with sticks or umbrellas in their mix. Put it on the Ritz. Putting on the Ritz. Putting on the Ritz. Murat, hoş gördük. I have no idea. Nigar xanımın sözü olmasın. Yəni, bir fikrim yoxdur. Həqiqətən fikrim yoxdur. Azər Süleymanlı və Ceyhun Əli arasında qalmışam. Amma yenə də bu qəbildən bir aparıcıdır. Bu ifaçı deyil, bu müğənni deyil. Səs sənətçisi heç deyil. Hətta bu tərz onun üçün biraz çətindir. Çünki bəzi məqamlarda ritmdən çıxırdı. Yəni ki, bu insanın peşəsi oxumaq deyil. Mənim fikrimcə. Nigar. Mənim fikrimi məndən uğrayıb. Ay, niyə uğrayıb? Mənim öz fikrimi. Səhərdə aşağı şarma yerim, benim də maraqlı fikirlər gəlir. Uğradı. Bir yerdə işləyir ya, belə şey olmasın. Bak, məsələn, Kamilə xanımla Coşqun bəy bir yerdə işləyirlər. Siz də bir yerdə işləyir. Yo, bir yerdə işləyirik. Mən Nigar fikrini düşündüm, gör nə deyəcəm mən. Mən də düşünürəm ki, aparıcıdır. Mən düşünmürəm ki, müxəndidir. Bəlkə idmançı. Ola bilər. Hə, deyərdin də. Dedim də yəni də. Bəlkə aktor. Aktor da ola bilər. Yəni, bu həm aparıcı, həm aktor. Nə idi adı? Belə səsi var.
Hansı da parçaların yoksa? Necə səsi var? Nigar xanım bir dən. O belə səsidir. Aqiləm Quliyev. Yox, o. Yox. Nəsimran Ağbalayev. Gəl bir də göstər səsi. A, Tural, Tural. Əsədov. Tural Əsədov. Tural, eşidirsən? Tural Əsədov. Tural, bizi görürsən sə bax da indi halaldır görsən. Tural, sən də bundan sonra belə danışma. Tural Əsədov ya da Ceyhun Əli. Ceyhun Əli. Bəlkə həkimdir, bəlkə digər peşələrdə ola bilməz, o qədər məşhur. İş ondadır ki, ilk dəfə ipucunda dedi ki, oxumaq mənim peşəmin bir hissəsidir. Oxumaq. Yəni, bu adam... Üzündən oxumaq. Ya üzündən oxuyur, vərəqdən oxuyur, ya aktyordur və o cümlədən rəqs və oxumaq qabiliyyəti olmalıdır. Amma bəlkə kitabı oxuyur. Oxumaq onun peşəsidir, yazıçıdır. Kitabı hamımız oxuyur. Bəlkə yazıçıdır, yazı bozu adamıdır. Yazıçı ayrı oxu. Hətta siz keçən dəfə dediniz ki, bəlkə qiraətçidir hansısa. Xəzər Süleymanlı söylədik, Kamran Ağabalayev. Amma bir diqqət edin mənim verdiyim versiyaya. Mən 35-ə diqqət yetirəm. Can, 35, öpürəm səni. Bəlkə Sərxan Sərxandır. Ayda. Mən versiyamı uğradı, görsən. Bəlkə Sərxan Sərxandır. Amma onda ipucunun üst-üstə gəlmir. Çünki orada deyir, peşəmin bir hissəsidir. Amma Sərxan Sərxan bilavasitə mübarənədir. Nə bilirsiniz, bəlkə o Moskvada bizneslə də məşğuldur. Bir hissəsidir. Yox, peşəmin. Peşəmin. Biznesmen oxumaq... Yəqin, bəlkə aparıcıdır, həm aktyordur. Mənə də elə gəlir ki, bu daha çox aparıcı və aktyor. Amma elə bir... Bir Sərxan Sərxan rüzgarı keçdi. Axı, deyəsən, deyək ki, dünya tanır onu. Nəsə belə bir şey var? Var, bəlkə sizə aldadır. Ola bilər, yalan. Ola bilər də belə bir şeydir. Ayıb ki, yekə adamsan, yekə xalçasan. Boşarladırsan bizi. Normal bir sözlə bir də işimizi görək də. Xalça da. İpucudan heç belə bir qənaətə gələ bilmədiniz. Ağa, ipucu dediyin ən çox xalçada olar. Bizə heç bir ipucu vermir bu. İplər sallanır, amma ucum tuta bilmirik. Yox, orada variant vardı ki, doğmalarımla görüşdüm. Yəni... O xalça muzeyində idi, ona görə onu dedi. Video xalça muzeyində çəkilib, ona görə arxasında qovum əqrəbası idi. Hə, elə. Hə. Amma bir dənə də, çox belə köbut səhvdə əslində, bizim dilimizin normalarına görə. Çünki xalça toxunur. Osa dedi ki, qeyri-adi tikilib. Tikilib, nəyə görə tikilib? Yəni, bəlkə əynindəkini deyir. Hə, kostümü tikilib. Kostümü tikilib də. Hə, kostüm tikilib, ondan razıyam. Bəlkə toxunub. Bəlkə də tikinti şirkətində işləyir. Bəs peşəsinin... Amma oxumaq nədir? Bəlkə tikişlə məşğuldur, gecə gedir tikiş eləyir. Bəlkə sahibkardır. Bəlkə özüdüsün kimdir? Maraqlıdır. Kamilə xanım. Ay, mən bu evə... Bir ana kimi gəlmişəm. Aha. Və özdə həmişə də hazırlıqlı gəlirəm. Aha. Bu günləri özümdən bu xalça döyəni gətirmişəm. Xalça qaç, xalça qaç. O ki var bu xalçanı, döyüm, döyüm. Qoy mənə düzünü gitsin. Siz xalça çırpmağa gəlmişsiniz bura. Yox, Kamilə demək istəyir ki, xalçanı toz basın. Bax belə, bax belə. Toz basıb onu. Xalçanı yox, döymək yox, çırpmaq lazımdır. Onu toz basıb. Mən onu döymək istəyirəm. Toz basıb onu. Onu toz basmayıb. O sirlər onu o qədər basıb ki, o bizə heç bir ipucu vermir. Ona görə mən özümlə bu aləti gətirdim ki, onu döyüm və ondan bütün doğruları öyrənim. Siz isə imkan verirsiniz. Kamilə, mən səndən qorxuram. Gah o kəpənəyi tutmaq üçün onu gətirmişdim. Gah bunu gətirmişdim. Bitkə yemək verəkdən də. Qorxuram axı. Ağaya ver, ağa ver. Qorxuram, mən canavara yaxın dura bilə. İpucu. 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 İpucu istəyirik. Yaxşı, yaxşı. Gəlin iki fakt desin. Biri doğru olsun. Xalça özü haqqında iki fakt deyəcək. Yanlış və doğru. Yalan və düz. Buyurun, xalça. Fortepianada ifa etməyi çox sevirəm. Aparıcı hər dəfə sözü dedektivlərə verək deyəndə narahat oluram. Bu Sərxan Sərxandır. Bu Hacı Nurandır. Ya da ki, hörmətli auditor, gəlin dedektivlərə kömək edək. Deyir ki, aparıcı hər dəfə mən dedektivlərə söz ötürəndə mən çox həyəcanlanıram. Sonra dedi ki, mən fortepianda ifa etməyə bacarıram. Mənim dərhal versiyam yetişdi.
Yetişti versiyam. Yaşlı indi yetişti versiyam. Dedektivlere söz veriləndə mən heyecanlanıram. Ne deməkdir? İctimainin efirində ən məşhur dedektiv serialı təqdim olundu. Həmçinin, həmin o insanın məşhur pərdə filmləri də var ki, onları da həmçinin bu janra aid. Bu, Emil Quliyev, rejissorumuz ola bilər. Çox rahat bir şəkildə. Bəli, ola bilər, amma o deyil. Niyə deyil, niyə deyil, niyə? Yo, o deyil. Üstümü unlu görüb... Yok yok öyle değil. Sen... Pudradı bu. Sen Murat, de, Murat ben size bir söz diyeyim. Ben... Nigar'ın gözü sizi götürmüyor. Her defa bu ne? Bu da, ya ne oldu ya? Ne oldu? Halçadan ben? Perdeye geçti. Bəs tikmey söhbəti elə belə deyil de axı. Yok onu biri deyir tikmey, biri deyir dövmey. Biri, ben de deyirəm çırpmak da olur onu. Ama Nigar çok bir versi demediniz. Çırpmak dedi. Çırpmak dedi ha. Aa, yine, yani kimi? Bir kimdi? Ad deyin. Kimdi? Maskanın ya, altında kim ya var? Ya Tural ya da Ceyhun. Ceyhun ama bilmiyorum ya yani Tural. Bizim... Deyir ki, ben piyanoda ifa edebilirim. Ne bileyim, o kadar var insan ki ifa hadi eder piyanoda yani. Niye Serkan Serkan olmasın? Niye? Ah, açıklamasın olsun da, olsun. Çünkü bak, deyin. Deyir ki, benim senetimin bir hissesi de okumak. Ama Serkan Serkan'ın peşesi okumaqdır. Okuduğunu okuyup da Serkan'da. Yok edir bir hissəsidir. Qalan hissəsi nədir bəs? Qalan hissəsi indi obyektləri var. İndi, Serkan Serkan bəlkə başqa bir biznesi var. Biznesi var. Sahibkardır. Serkan mənim öpürəm sizi. Heç vaxtı deməz ki, okumaq mənim peşəmin bir hissəsidir. Düzdür. Mən deyərəm ama Serkan Serkan deməz. Sən çünki mahnı da yazırsan. Televizya aparıcısı da kimi fəaliyyət göstərsən. Devam edin. Kim? Kim? Kimdir? İki versiya arasında qalmışam. Serkan Serkan rüzgarı buradan ötdü, hiss elədim, dedim. Və ikincisi də kimdirsə rus bölməsini bitirib. Çox xarakterik ləhcəsi var. Bəli, bəli. Ceyhun ola bilər. Əli. Ceyhun Əli. Ya Əli, ya Ceyhun. Ya Əli, ya Ceyhun. İkisindən biri. Kamilə xanım. Mən deyirəm Hacı Nuran. Coşkun bəy. Serkan Serkan. Yani Serkan, bu özü Serkan. De variantı, bəli. Faiq müəllim iki versiya da qaldı, ama ben bir versiyayla məsələni bağlayıram. Serkan bağlayırıq Serkan. Bağlayırıq məsələni. Teşekkürler ve xalçanı yola salırıq. Xalça, buyurun. Bu an olan təxminləri belədir. Xalça maskası arxasında kimdi? Uşaqlıqdan bəri hər zaman bizi intizarda qoyub, hər zaman həyəcanlandırıb və üzümüzdə təbəssüm yaradıb. Elə bu dəfə də yaradacaq. Təbii ki, dəvət edirik. Cırtdan, cırtdan, cırtdan! Biri var idi, biri yox idi. Cırtdanın ipuclarına bak. Hamıya salam. Salam. Mənim gecdən oyandığımı bir ailem bilir. Eşitmemiş olmazsınız. Ham yatmış, cırtdan uyar. Belki aparıcıdır. Öyle bir yere çatmışam ki, benim özümü yine özüme göre tanıyırlar. Necə deyirlər, cırtdan büyük adamdır. Papağda olmağıma bakmayarak, saç düzümünə fikir verəmem. Düzümünə də, rənginə də. Rəngarəng cırtdan da ola bilər. Niyə də yox? Sizin nalım aləminə dəvət edirəm. Gəlin dalınca. Girişindən qız ol.
gene tamam senin yanında. Uça uça geleceğim geldi sen. Senden ayrı bir hasret var canımda. Yuhuma gir öleceğim öldü sen. Geleceğim, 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 geleceğim geldi sen. Bravo! Yuhuma gir öleceğim, öleceğim, öleceğim öldü sen. Hülya Amir Cavaz olabilir, olabilir. Geleceğim, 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 geleceğim geldi sen. Yuhuma gir, öleceğim, öleceğim, öleceğim geldi sen. Sen gedeni artan ancak göyneyim. Ruhtan geri kalmayıptır hiç neyim. Görsem seni çok incidir ölmeyim. Ölende de güleceğim güldü sen. Geleceğim, geleceğim geldi sen. Ölende de güleceğim güldü sen. Bravo! Bravo! Bravo, bravo, bravo. Bir daha. Çırttan, ne oldu sana? Çırttan, küstü. Alkışlayalım Zahmet Olsa ve Çırttan. O nece ağırdı bu Çırttan. Mühteşemsin. Hürmetli, Coşkun Bey, tebessüm var izninizde. Deyəsən, uşaqlığı yada saldınız. Uşaqlıq da yada düşdü, amma mən Cırttan personajını sevmirdim. Amma bu Cırttanımızı sevirəm mən. Kim? Kim? Sizcə maska arxasında? Valla bizi çox çaşdırdı bugün, çox təəccübləndirdi. Mən onlar sonra deyim. Amma... Aha. Bir ad var. Var. Tezden oyanır. Tezden oyanır. Var. Sesi beni apardı. Yani... Aparıcılardan kim var bizde? Özüne göre tanınır. Tezden oyanır. İpucular. Tezden oyanır. Bu... Saç düzümünün tez rengi değişir. Hanımdı. Bu hanımdı. Saç rengin tez değişen bu... hanım. Bu... Gülyaz hanıma. Oxşuyor sesi. Teşekkürler Kamilə xanım. Mənim niyə Coşkun elə baxırdınız və diqqətlə ki? Yəni... Çünki hər şey çox çaşdırır. Və çaşdıra-çaşdıra da gedir. Və bu çaşqınlığın içində artıq biz də çaşa-çaşa gedirik. Bilmirəm, axırı nə olacaq bu işlərin? Kim? Bak, səs eşitdiniz. Hərəkətləri gördünüz. İpucular var idi. Ondan öncəki çıxışı var idi. Bütün bunlar sizə nə isə demir? Tezdən oyan əvvəllər belə bir veriliş var idi. Düşünürsən ki, bəlkə səhər verilişinin aparıcısıdır, ola bilər. Tezdən durursa, oyanırsa. Saç rəngi filan... Bəlkə oyanıb dərsə gedir. Həm də müəllim işləyir. Deyir ki, el aləm bilir ki, mən səhər tezdən oyanıram. Yəni, hamı bilir. Bəlkə hər insanı görür. Kim ola bilər? Bir dənə məsələ də var, deyir ki, hamı yatmış, Cırttan oyaq. Bəlkə elə Cırttan özə personajından danışır. Hə, ola bilər də belə bir məsələ. Elə də ola bilər, amma... Sizi çaşdıra bilər, ha, çaşdıra bilər. Hamı yatmış, Cırttan oyaq. Orada çaşdırırlar, amma bu birisi versiyədə məncə yox, çaşdırmırlar, amma yenə də çaşmışam. At deyə bilmirsiniz. Biraz mənə vaxt verin, birazdan deyəcəm at. Yaxşı, Faiq Ağayev. Bir mənalı olaraq iştirakçımız qızdı, çünki plastikasıdır, qadın plastikasıdır. Əllərinə diqqət yetirdiniz. Yəqin, reverans eləmir, kniksin eləyir, yəni bir ayağı arxaya gedir, onu ancaq qadınlar elə eləyirlər, bəylər elə tənzim eləmirlər. Bu qızdı. Peşəsinə gəldikdə mən də fikirləşirəm ki, səhər verilişlərinin aparıcılarından birisidir
Özde məşhur televiziya aparıcılarımızdan birisidir ki, səhər tezdən oyanır. Ona görə bütün ölkə bilir ki, hamı el aləm bilir ki, o tezdən oyanır. Coşqunla, əzimlə razı deyiləm, amma yenə də subyektiv fikirlərdir. Coşqunda da məndə də. Təbii. Mən Cırtdanı çox sevirəm, çünki Cırtdan Azərbaycan xalqının xüsusiyyətlərinin cövhəridir. Balacadır, güclüdür, qüvvətlidir, tədbirkeşdir və ağıllıdır. Çox bicliyə, vay. O çox yaxşı şeydir. Çox əgər biçdi. O biclik səni əjdahaya qalib divə gətirirsə... Cəsarət! Hə, əgər o... Yazığım gəlir o divə mən. Çox gözəl. Elə yazığım gəlir o divə. Geç su gətir, gəl gör içim boş. Geç su gətir, gəl gör içim. Daşdışın o divin başına, nədən siz cəmadı bir-bir hoppuldayıb yiyir. Mən fikirləşirəm... Digər divlərdən uzaq. Bir versiyada var. Nərmin Kərimbəyeva da ola bilər, ha. Maraqlı, maraqlı. Nərmin Kərimbəyeva da ola bilər, amma mən ən çox indi aranjmana görə təşəkkürümü bildirmək istəyirəm. Sən demə, bu mahnını belə də oxumaq olarmış. Bizim musiqiçilərə, Maska Show-da çalışan aranjmançılara eşq olsun ki, bu mahnını heç gözləmədiyimiz bir tərzdə bizə təqdim etdilər. Faiq müəllim. Ay, can. Canlı ağrımasın. Bəlkə elə bu mahnının ifaçsızlığı içindir. Həmən mahnını başqa janrda oxuyur. Xumar Qədimova. Yox. Yox? Yox. Bəqi? Nigar xanım, baxın, versiyalar deyirlər həmkarlarınız. Müxtəlif versiyalar deyirlər. Amma deyirlər ki, burada 100% xanımdır. Amma nəzərə alın ki, kostüm çox ağırdır. Yəni, xanım üçün bunu qaldırmaq bir o qədər. Azərbaycan xalqının fitnəsi var. Belinin üzərində o buğa da daşıyır. Bəs zərif. Zəriflik lazım olan yerdədir. Burada güc lazımdır. Bu proyektdə güc lazımdır insana. Ona görə fitnə obrazı gözümüzə gəlsin. O üzərində buğanı daşıyan fitnə. Ona görə xanımlarımız lazım olan da incə də olur. Nigar kimi, Kamilə kimi. Lazım olan da güclü də olurlar. Bir kəlmə sözdür, bir kəlmə söz. Gördünüz, detektivləri elədilər məni. Mən bizim nağılları sevirəm və nağıl qəhrəmanlarını sevirəm və onları həmişə müdafiə eləyəcəm. Alqışlar, Nigar xanım. Bu cümlələrdən sonra təbii ki, sizin söyləyəcəyiniz ad olacaq. Faiq bəy bizi daha çaşdırıb. Daha çox çaşdırıb. Dəhşət. İnanırsınız, əvvəldən birini düşünürdüm, sonra obrusunu düşünürdüm falan. İndi isə lap çaşbaş oldum. Amma deyə bilərim ki, tezdən oyanırsa, deməli, yenə mən də deyə bilərim ki, aparıcıdır yəqin. Afa Gəncəli. O bir ara səhər verişlərini aparırdı. Yox. Ya... Biraz qəribə bəlkə gələr sizə. Ya Zaur, ya Günaydı. Ya Zaurla Günay bir kostümda, bilmirəm. İkisi bir yerdə. Ola bilər. Necə sığışıblar? Murad! Dostlar, mən indi Azərbaycan nağıllarının müəyyən cəhətləri, tərəfləri, dərinlikləri və fəlsəfi göndərmələri haqqında fikir bildirməyəcəm. Ona mən cavab deyəm. Hə, bu düşüncələr məni çaşdırır əslində. Mən təklif edirəm ki, gəlin biz personajımızdan çox uzağa getməyək. Əgər Faiq bəyin, bax, Nigar çox doğru söylədi ki, Faiq bəyin dediyi versiya bizim ağlımızdakı adları da seçdi. Artıq ələdi və nəticədə fikrimiz də dəyişməyə başladı. Əgər bu qadın personajdırsa, xanımdırsa bu maskanın arxasında, bu tembirdə, bu istedadda bunu Leyla Quliyeva edə bilər. Vav! Vav! Amma əlimin duzu var deyir. Bəlkə biz fikirləşək ki, yemək verilişində var. Davam edim. Çünki ola bilər. Ola bilər. Yemək verilişi məsələsində xatırla, o yadında saxla, onu mütləq deyirsən, maraqlı versiyadır. Leyladan başqa mənim daha özdə incəvardan, bizim dildə deyilir, belə bir söz. Hər ikisində də mən çox yaxın dostam, hər ikisində də həmkaram. Saç rəngləri dəyişmək, rəngarənglik və yenə də vokal istedadı. Bu Hüsniyə Məhrəmovada ola bilər. Yox, əgər bu xanım deyilsə, bu... Bu Hüsniyə deyil. İndi yenə də bax, eşitdiyimi deyirəm. Mən hər iki ifaçının səs çalarlarını, xırdalıqlarını burada sezdim. Samir Cavadzadə Xumar xanımı parodiya edərkən məhz belə edirdi. Özdə mahnını da... Bu səslə. Belə oxuyurdu. Mən eşitmişəm Samir Cavadzadənin ifasında. Mən çəkmişdim, İnstagramda iləşmişdim. Niyə görə deyirsin ki, Samir gecə oyanır? Onu dəqiq bilirəm.
10 ipin üstünə odun yığılasın deyil. O dəqiqdir ki, gec oyanır və əlinin duzu, mən bir dəfə də görməmişəm ki, Samir Cavadzadə heç olmasa bir dənə qayğana düşürsün. Bu bizim bilmədiyimiz cəhətlər ola bilər də, ən azı. Əlinin duzu tərəf var, yeməkdir. Samirdən başqa o maska arxasında yenə də o səs əsmələri, o həddindən artıq biri var obraz verəsən, bir də var izafi dərəcədə o dramanı çatdırmaq istəyəsən səsinlə. Bunu həmçinin Kərim Abbasov edə bilər. Və bir də mənim çox sevdiyim bir personaj var, çox sevdiyim bir insan var. Ayaz Salayev. Yox, yox, onu çox istəyərdim ki, bu maskanın arxasında o da ola bilər, Abbas da ola bilər, Abbas. Abbas Bağırov. Abbas ola bilər. Aydın, Coşkun bəy, siz... Mən elə öz... Versiyamızda qalırsınız. Versiyamda qalıram. Gülyaz xanımdır. Gülyaz xanım. Bəli, bəli. Kamilə xanım, siz istədiniz ki, birazdan deyəcəm. İpuculara baxaq, yoxsa yox. Bəli? İpuculardan sonra olar, deyim fikrimə. İpucular artıq getdi, baxdınız. Aa, siz faktları deyirsiniz. Faktlar, hə. Yanlış və doğru fakt. Aha, aha. Çox ehtiyacımız var. Var. Hürmətli Cırtdan, özün haqqında iki fakt deyəcəksən. Biri yanlış, biri doğru. Və təbii ki, auditoriyada xüsus olaraq diqqətlə dinləyir. Detektivlər isə gözləyirlər ki, görəsən, hansı faktları deyəcək. Cırtdan çıxış edir. Bütün ifa etdiyim mahnıların sözlərini özüm yazmışam. Estetik əməliyyat keçirmişəm. Deməli, hörmətli auditoriya, gəlin detektivlərə kömək eləyək. Bütün mahnılarımın sözlərini özüm yazmışam dedi. Sonra dedi ki, estetik əməliyyat olunmuşam. Detektivlər, Murad. Burada, baxın, Azərbaycan estradasında bütün mahnılarının sözlərini yazan tək insan buradadır. Coşkun, Rəhimov. Əgər bütünən danışırsa, bəli, Nigar Cəmal. Və ikinci variantı da qoy, mən deyim. Yox, yox, onu deyim ki, yəni o variantı inkar edirik. Yoxdur elə bir adam, yoxdur. Onu da qoy, o birisini də mən deyim, sonra sən davam elə. Və ümumiyyətlə, estetik əməliyyat eləməyən şov biznesdə və bu sahədə yeganə insan və məncə özüməm ki, eləməmişəm heç bir şey. Düzdür və Kamilərin bu sözünə... Çox naqiri, gerə eləməlisən. Yox, nə burnuma ömür boyu deyirdilər eləmədim, nə digər üzümdə olan hissələri, yəni düşünürəm ki, necə varam, elə-elə yaxşıyam, qəbul olunmuşam. Əslində, söhbət məndən getmir, gəlin görək cırtdan kimdir. Kamilə xanım, yaxşı, gəlin verişi bir balıcı dəyişək. Məncə də, məncə də, məncə də. Kim estetik əməliyyat edib, hə, gəlin başlayaq. Kim daha estetik əməliyyat? Gəlin maskaya qaydada, görək kimdir arxasında. Bəlkə Xumar Qədəmə vardır, bütün mahnıların... O sözləri ona yazır. Yox, yox, özləri yazmır. O öz sözlərinə deyil musiqisi. Həmişə yazmır. Bəlkə Elcadır, Seyicadır. Bəlkə yazır, amma az yazır. O qədər də çox mahnısı yoxdur. Yox, dedi, bütün mahnılarımın sözləri. Bütün, bəlkə üç dənə mahnısı var. Misal üçün, dörd dənə mahnısı var. Bəlkə iki dənə mahnısı var. Yox, dörd dənə mahnısı var. Bəlkə bir dənə mahnısı var. Doğrudan Elza Seyicahan kimdidir? Elza Seyicahan musiqisini yazır. Bütün ağlı variantları mən deyirəm. Elza musiqisini yazır, söz yazmır. Elza şeir yazır. Şeir yazır axı, bəlkə şeirindən bir Onu gəlin yalan kimi qəbul edir. Bəlkə məni aldadır. Mən deyirəm Elza Seyidcahan. Alqışlayın da. Nə olacaq? Coşkun bəy. Ola bilər düzdür. Qalırsınız versiyanızda. Mən çəkdiyim adamın mahnıya, estetikaya aidiyyatı yox idi. Gülyaz xanımda, belə baxanda da. Yəni cüzi olsa da estetikası olub, yəni sifətinin adına. Amma mahnıya sözlər yazmağı... Biri doğru, biri yalan. Nəyəsə, elə Gülyaz xanımda qalıram mən. Murad. Fikir dəyişdi və iki faktdan sonra nəsə dəyişdi? Yox, yox, o böyük bir fakt deyil. Estetik əməliyyat mən deləmişəm. Misal üçün, məndə burada üçüncü qulaq var idi, onu kəstirmişdim 20 il bundan əvvəl. Bu bilirsiniz kimdir? Kim? Kim sən, sən? Mən deyim versiyamı, mən gəlin hələlik Leyla Quliyeva versiyasını dayanım. Nigar Cəmal. Ya Zaur, ya Günay. Ya xanım, ya bəy. Çox qəşən versiyədə. İkisi bir. Amma geyim yekədir, ikisi də yerləşər içində. Bir gün biri oxuyar, bir gün... Bəlkə hamı yerləşər içində. Faiq Ağayev. O Qara Geyimli Adamlar filmi var, silsilə filmlər, Lütif Çornum. Orada bir də görsən ki, belə tıq qəllər, bütün yaddaş silinir ha. Mən cıddana baxanda elə bil, o fənəri yandırıb mən bütün
versiyalarımı sildilər. Mən dəqiq bilirəm ki, daha doğrusu təxminim dəqiq o istiqamətdədir ki, bu televiziya aparıcısıdır, bu xanımdır və bunun yeməklərlə aidiyyatı, yəni yeməklərə aidiyyatı var. Çünki əli duzludur deyir. Bəlkə Nura Suridir. Nura Suri. Detektivlərimizin bu an olan təxminləri belədir. Cırtdan maskası arxasında kimdir? Bir maska yanımızdadır. Digər maskaları da bura dəvət edirik. Onlar gələnə qədər gəlin onların bugünkü çıxışlarına bir də baxaq. Yaralı yan dəymə, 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 dəymə. Gönlümün dudağı nəymə, əymə, əymə. You're blue and you don't know where to go to. Why don't you go where fashion sits? Put it on the Ritz. Köleceğim, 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 gel desen. Yuhuma gir, öleceğim, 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 öleceğim. Hörmətli tamaşaçılar, qısa aradan sonra yenə bərabəri özdə 5 maskanın 5-i də bu səhnədə yer alır. Hal-hazırda biz o anları yaşayırıq ki, bir neçə dəqiqədən sonra bu 5 maskadan yalnız biri maskanı çıxaracaq və biz biləcəyik ki, hansı məşhur bu maskanın arxasında gizlənir. Lakin detektivlərimiz bir nəfəri xilas edəcəklər. Amma kim olacaq bu? Murad, buyurun. Mən Alov deyirəm. Alova xilas etmək istəyirəm. Alov, Murad Arif, Nigar Cəmal. Mənə 5-i də maraqlıdır əslində. Seçmək biraz çətindir əlbəttə ki. Cəngəvər. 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 Bir səs. Cəngavərdə, bir səs Alovda. Coşqun, siz də fikirləşirsiniz. Gələcəyəm, gələcəyəm, gəldi sən. Allah, nə şirindir bizim cırtdan. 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 Hələ ki, səslər bir-birdir. Kamilə Babayeva. Mən onu ilə bir yerdə o qədər aya baxdım, elədim ki... Canavar! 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 Hər maskanın cəmi bir səsi var. Faiq Ağayev. Nağıl qəhrəmanımız Cırtdana hədiyyəm. Cırtdan! Detektivlər, Cırtdanı xilas edirlər və o bizim şovumuzda qalır. Cırtdan! Biz sizi yola salırıq. Növbəti mərhələdə görüşərik. Hörmətli tamaşaçılar, hal-hazırda isə bizim məhz mərkəzdə, səhnəmizdə 4 maska yer alır. Hörmətli auditoriya, bu dəfə siz seçim edəcəksiniz. Amma hansı maska maskanı çıxarsın deyə. Bunun üçün səs verəcəksiniz. Beləliklə, 2 ən çox səs toplayan namizəd olacaq. Maska çıxarmaq. Namizədliyi hansı maskaya nəsib olacaq bilmirik. Az səs toplayan 2 maska isə şovumuzda qalacaq. Odur ki, hörmətli auditoriya, əgər siz Alovun maskasını açmasını istəyirsinizsə, A düyməsini. Əgər siz canavarın maskasını açmasını istəyirsinizsə, B düyməsini. Əgər siz xalçanın maskasını açmasını istəyirsinizsə, C düyməsini. Əgər siz
Cengaver'in maskasını açmasını istəyirsinizsə, D düyməsini sıxacaqsınız. Sizə uğurlar, səs vermə, başlasın. Qeyd edək ki, bu ilkin səs vermədir. Bizdə ikinci mərhələ səs vermə olacaq. Hal-hazırda ən çox səs toplayan maskalar maska çıxarmağa namizəddirlər. Ən az səs toplayan iki maska isə şovumuzda qalacaq. Kim olacaq? Kimlər şovda qalacaq? Kimlər maska çıxarmaq üçün namizəddirlər? Biz bunu indi biləcəyik. Stop! Səs vermə dayansın. Və hal-hazırda biz səsləri təyin edəcəyik. Hesablanır. Görəsən, hansı maskalar daha çox səs toplayıblar. Və onlar maskanı çıxarmaq üçün namizəddirlər. Alov! Canavar! Siz şovumuzda qalırsınız! Biz sizi növbəti mərhələdə gözləyəcəyik. Buyurun! Gördüyünüz kimi ən çox səs toplayan iki maska cəngavər, bir tərəfdə isə xalça. İkinci mərhələ səs vermə olacaq. Təbii ki, auditoramız kömək eləyəcək. Auditor təyin edəcək ki, hansı maska maskanı çıxarır. Amma ondan öncə mən istəyərdim ki, öncəki verişimizdə məhz cəngavərin həm də xalçanın çıxışlarını bir yada salaq. Sevinç bizim olar, olar bizim bir sabah. Hürmətli tamaşaçılar, hürmətli auditoriya, səs verməyə başlamadan öncə istəyərdim ki, detektivlərimizlə bir söhbət edək. Görürsən, onlar kimin məhz şovda qalmasını tövsiyə edərdilər sizə, məsləhət görərdilər sizə. Məsələ, bəlkə kömək edəcəklər. Hər halda sonda seçim sizin olacaq. Murad, kim? Siz kimin məhz şovda qalmasını istəyərdiniz? Kimin maskasını çıxarmanı istəyərdiniz? İndi bana məni qınamayın. Amma mən bir şey deyim. Mənə elə gəlir ki, iki veriliş ardıcıl olaraq dəyişməyi, maraqlandırmağı və bizi çaşdırmağı daha çox bacardı cəngavər. Ona görə də istəyərdim ki, cəngavər qalsın, davam etsin və növbəti səhnələrində bizi bir az daha çox çaşdırsın. Xalçanın maskasını açmasınız, məsləhət görərdiniz. Deyirsiniz ki, ona səs verir. Neyim, aha, bax, seçim qarşısında. Məni çıxarın, ikisi də qalsın. Amma siz cəngavəridiniz. Cəngavəri şovda saxlayın, dedi Murad. Nigar xanım? Bugün dəhşət maraqlıdır. Kim bu... Orada gizlənib. Harada orada? Burada? Yox, yox. Xalçada. Burada? Xalça mənə maraqlıdır. Baxım, yəni o xalçada kim gizlənir? Xalça. Hə. Xalça sizə maraqlıdır, xalça şovda qalsın deyirsiniz. Yox, çıxsın, mən baxmaq istəyirəm. Aa, siz istəyirsiniz maskasına. Buyurun, Faiq bəy. Valla sinir olmuş amma mən. Artıq iki verilişdir. Cəngavər üçün bizdə aşağı-yuxarı 2-3 versiya var. Biz heç olmasa o istiqamətdə nəsə axtarış aparıb, nəsə özümüz üçün ehtimal eləyirik. Xalça ilə bağlı, yenə deyirəm də, o filmdəki kimi elə bil, hamı yaddaşımızı silib. Mən sinirlənmək istəmirəm, qoy xalça açısın maskasını. Görək, kimdir bizi iki veriliş ard-arda alladan? Xalça açısın. Coşqun bəy,
Sizin eynəyiniz orada nə göstərir? Mən əsəbləşirəm daha. Mən daha boğaza yığıldım bu iki iştirakçının əlindən. Biz bunları tapa bilmirik kimdir, valla. Aşkı da taxtıq, yazdıq da, pozluq da. Amalam, siz kimsiz axı? Mən xalçanı görmək istəyirəm. Xalçanı görmək istəyirsiniz. Kamilə Babayeva. Hə, başa düşdük. Aydındır. Ay, çox qısa. Mən ki gəlmişəm. Çırpmaq istəyirsiniz. Sevə-sevə çırpmaq istəyirəm. Hörmətli auditoriya, detektivlərimizin hamısı xalça dedi, xalçanın maskasının çıxarmasını istəyirlər. Amma təbii ki, seçim sizindir, hörmətli auditoriya. Əgər siz xalçanın maskasını açmasını istəyirsinizsə, A düyməsini, cəngavərin maskasını açmasını istəyirsinizsə, B düyməsini sıxacaqsınız. Səs vermə, başlasın. Maraqlıdır, bugün şovumuzda. Hansı məşhuru görəcəyik? Hansı məşhur maska arxasında gizlənib detektivlərimizi, tamaşaçılarımızı əməlli başlı çaşbaş edib? Hələ heç kim bir adın üzərində qalmayıb, dəyişirlər. Gəh deyirlər filan kəsdir, gəh deyirlər yox filan kəs ola bilər. Aparıcıdır, idmançıdır, həkimdir, müğənnidir, bilmirik. Hər halda bir neçə dəqiqədən sonra iki maskadan birinin maskası açılacaq. Stop, səs vermə bitdi. Və mənə maraqlıdır. Bugün, bu axşam bizim şovumuzda cəngavər qalacaq, yoxsa xalça qalacaq? Maraqlıdır, cəngavər maskanı çıxaracaq, yoxsa xalça maskanı çıxaracaq? Beləliklə, auditoriya kimi seçdi? Detektivlərin sözünə qulaq astı mı? Kim maskanı çıxarsın? Auditoriya necə qərar verdi? Səslər hesablandı. Cəngavər, yoxsa xalça? Xalça, yoxsa cəngavər? Cəngavər, siz şovda qalırsınız! Hörmətli cəngavər, biz sizi şovumuzda növbəti mərhələdə görəcəyik. Sizə uğurlar, bizə əməlli başda həyəcanlandırırsınız. Buyurun. Hörmətli tamaşaçılar, bir neçə saniyədən sonra biz xalça maskasının arxasında hansı məşhurun gizləndiyini biləcəyik. Amma ondan öncə istəyərdim ki, detektivlərimizdən soruşun. Coşqun, sizcə kimdir? Sizə auditoriya qulaq astı. Hamınız xalça dediniz və xalçanı seçdilər. Sizcə kimdir? Son variant. Son variant. Bəli, sizcə maska arxasında kimdir? Görək xalçanı qaldıraq, görək altında kim var, hə? Bəli. Nə gizlənib? Kim gizlənib? Kim gizlənib xalçanın altında? İki variant. Bir variant da gəldi. Bir cavab edin. Amma birin deyəcəm mən. Bəli, birin deyin. Sərxan, Sərxan demişdim mən. Sərxan, Sərxan demişdiniz, bəli. Amma Fuad Musayev də olabilir. Fuad Musayev. Da olabilər. Buyurun, Kamilə. Mənim fərziyəm Hacı Nurandır. Hacı Nuran. Faiq Ağayev. Ceyhun Əli, aparıcı. Nigar Cəmal. Aparıcı Ceyhun Əli. Murad Arif. Bu ya Ceyhun Əlidir, ya da ki məşhur rejissör Emil Quliyevdir. Təşəkkürlər. Minnətdarıq, detektivlərin fikirlərini də öyrəndi. Bu möhtəşəm çıxışlara görə əvvəla dərin təşəkkürlər. Həqiqətən çox möhtəşəm oldu. Kim olursa olsun, kimdir bu xalça altında bilmirəm. Amma hər birimizi heyran etdi, həm çıxışı ilə, həm gəlişi ilə, yəni bütün bunları hər biri o qədər möhtəşəm idi ki. Xalça, nə yaxşı ki, ilk sualı mən verirəm. Kim sən sən? Kim sən sən? Kim sən sən? Kim sən sən? Thank you.
gördüğünüz gibi. İzleyen oldu. İctimai Televizyon aparıcısı Ceyhun Ali. Bravo. Ay ay ay. Aşağınız keyif. Aslında detektifler bunun ötesinden gelebildiniz. Nihayet ki... Ben deyirdim gismen gelebildim. Gismen, böyle. Ben hamını anladım ama Kamile'ni anlamadım. Hiç tahmin elemedi ki bu beni. Hiç tahmin elemedim, yok. Ama ben ise birinci nömrenin en ilk misrasından tutmuştum. Ve Ceyhun Ali varyantı demiştim. Ben Ben Ceyhun Bey, hamı sizin adınızı deyirdi. Ve bundan sonra tabii ki hem de o heyecanı yaşarız. Bir defa da kaydettiniz ki, ben sözü detektivlere ötürəndə, fakt olarak, detektivlere ötürəndə biraz heyecanlanıram. Niye? Doğrudan mı bu var idi, yoksa bu yalan fakt idi? Aslında her biri... Öz peşəsinin peşəkarı olaraq, həm də xüsusi fəhmə malikdir. Mən onu demək istəyərdim. Və o nöqtəyi nəzərdən sizə sözü ötürəndə təbii tam dəyişmək mümkün deyildi ifa tərzini. Mən təxmin edirdim ki, tapsa ya Faiq Ağayev tapacaq, ya da Kamilə. Amma Kamilə tapmadı. Xeyr, Kamilə tapmadı və... Heç olmasa mən etibarı doğrultdum. Bəli. Çı hərfindən tanıdım, çı hərfindən. Danışığında Ceyhun. Ç hərfi çox konkretdir. Misal üçün, neçənci dəfə çığın üstünə oturur və mən tələffüzündən tutdum onu. Bu bir də deyə bilərsiniz, neçənci dəfədir çıxıram bura? Neçənci dəfədir? Bu həm də ondan bağlıdır ki, mən Faiq bəy bir dəfə müsahibələrinin birində deyib ki, özü də nə vaxtsa məmnuniyyətlə xəbər aparıcısı olması. Ona görə diqqətlə aparıcılara belə deyək, diqqətini yönəldir. Hər birinizə təşəkkür edirəm. Sən sağ ol, maraqlı olan o idi ki, öz peşəsinin peşəkarları çaşbaş qaldı. Mən qismən də olsa bunu bacardım. Ceyhun Bey, mən istəyirəm ki, siz hisslərinizdən, emosiyalarınızdan danışasınız. Çünki maskanın altında necə hiss edirdiniz özünüzü? Və yeni gəlmiş ki, çox qəşəng ifanız var, hə? Hörmətli auditoriya. Çox, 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 çox. Elə bir Sərxan Sərxanı da oxuyur. Birincisi onu deyim ki, içeride ne çekirik onu biz özümüz bilirik. Çünkü çok ağırdı geyimler. Bu geyimlerde hareket etmek yani bir kadar yok. O kadar da asan değil. Ama en azından çalıştık ki, kismen de olsa itibatı doğrultmak. Bana çok hoş oldu bu layihada iştirak eləmək. Çünkü adeten beni daha çok akademik formatlarda görürsünüz. Bu defa ise böyle bir show formatında iştirak eləmək həqiqətən de hoş oldu. Xalça çok qəşəng xalçadır. Xalça döyən var burada. Kamilə Babayeva, göstərin də nə oldu? Kamilə, o oyla bağlı, oyla bağlı sonra da arxacıyıq. Gəlsin Kamilə. Nereye gəlir ki? Tozun çırpa bilmədi. Sonra danışacaq ya, sonra oynayacaq. Mənə elə gəlir ki, artıq bu xalça döyənlə mənim özüm döyülməliyəm. Tapa bilmədiyinizə görə. Yenə coşkun. Dərin təşəkkürlər, bu qədər emosiyonu, bu qədər enerjini, bu qədər həqiqətən bizi təcrübləndirdiniz. Ceyhun Ali! Təşəkkürlər dostlar. Və bugün Maska Show'da elə bir çıxış etdi ki, hər birimiz sözün əsr mənasında çaşdıq qaldıq ki, görəsən bu kimdir, kimsən, sən deyərək biz Ceyhun Ali'ni gördük. Ceyhun Ali ilə sizi baş-başa qoyuram, çünki onun çox gözəl ifasını dinləyəcək. Dərin təşəkkürlər, hörmətli tamaşaçılar. Siz Maska Show'nu izlədiniz və deyin ki, bura çox maraqlıdır, bura çox enerjildir və ən əsası, bura çox sirlidir. Don't know where to go to, why don't you go where fashion sits? Put it on the Ritz. Different types who wear a day coat, pants with stripes that got away, got perfect fits. Put it on the Ritz. Dressed up like a $1 million trooper, trying not to look like Gary Cooper. Let's mix where Rockefellers walk with sticks or umbrellas in their mitts. Put it on the Ritz. Have you seen the well-to-do up and down Park Avenue on the famous thoroughfare when there are no this in the air? If
you're blue and you don't know where to go to, why don't you go where fashion sits? Put it on the Ritz. Different types who wear a day coat, pants with stripes and cutaway coat, perfect fits. Put it on the Ritz. Dressed up like a $1 million trooper, I got to look like Gary Cooper. Super. Come, let's mix, wear off cafellas, all with sticks or umbrella in their mitts. Put it on the Ritz.